Azərmarka MMC Milli Mətbuatımızın 145 illiyi münasibətilə yeni poçt markası dövriyəyə buraxıb. Poçt markasının əsas ideyası Azərbaycan mətbuatının banisi Həsən bəy Zərdabiyə diqqəti cəlb etmək, bu tarixi yaşatmaq, gələcək nəsillərə ötürməkdir. Markanın üzərindəki zəmi simvolik olaraq Həsən bəy Zərdabinin sitatından hazırlanmış və bununla da markanın əsas ideyası ondan ibarətdir ki, yəni Azərbaycan mətbuatının toxumunu səpən, Azərbaycan mətbuatının əsasını qoyan Həsən bəy Zərdabi olmuşdur. Markanın üzərində simvolik olaraq zəmidə toxum səpə-səpə gedən əkinci təsvir olunub. Marka 16 markadan ibarət vərəq şəklində hazırlanmışdır və Belarus Respublikasının Bobruysk şəhərində 5000 vərəq tirajla çap olunmuşdur. Markanın müəllifi Azərmarka MMC-nin baş rəssamı Vüqar Əyyubovdur. Eyni zamanda markadan əlavə 200 ədəd birinci gün zərfi hazırlanıb və 22 yıldan etibarən dövriyyəyə buraxılıb. Asiman Aslanova, Şövqə Əzizov, Leyla Abbasova, Tələ Səhər.